Ayşənin anası əvvəl günlər nə demişdi? Mənim qızımı kim öldürüb? Nə edibsə Asif eləyibdir. Asif eləyib, anaların hissi güclüdür. Bəli, mənim anam əgər bugün onu hiss eləyirsə, onun gözlərində qardaşımın son baxışı, son səsini hiss eləyirsə, mən anama axıra qədər də inanıram. Və bir şey də demək istəyirəm. Bayaq o reklam arası əlim əlimə də dedim. İnanın Kənanın yatdığı torpağa and olsun, ona canım qurban olsun bu dəqiqə. Qardaşımın rəhmətə getdiyi 3 gün idi. Ya 4 gün idi. Qardaşıma ağlayaqla yatdım ki, inanmırdım qardaşım öz özünü atıbdı ya da nəsə o ehtiyatsızlıqdan yıxılıbdı. Dedim Kənan, səni kim öldürdü? Qaqa, səni kim öldürdü? Gəl mənə de, qurban olum sənə. Ağlaya-ağlaya yatdım. İnanın yeri göyü yaradan Allah hamımıza and olsun ki, Kənan gəldi, əllərini belə qoydu, dedi bacı, mənim qatillərim Məlahətin evindədir. İnanın yaradan Allahımıza and olsun. Kənanın adına and olsun. O sərsə Allah qoysa xoşqadan xanım. Onu sərsə mənə də. Onu bütün ifadələr hamısı onları özünə qarşı məhkəmədə də özlərinə qaytarılacaq ki, o hansı bir ağır cinayətdə məni ittiham eləyirlər. Heç bir xeyr. Bir dəqiqə. Yo yo yo, Elşən müəllim də, yo Elşən müəllim, qardaşım, bir dəqiqə. Elşən deyir ki, mənim uşağımın bu ifadələri heç bir tikinti qanuna əsasən ya 6 ya 7-dən sonra işləyə bilməz. O da yay vaxtı olubdu. Yay vaxtı da yaz gecə saat 1-2-yə kimi olur. Siz 6-da 7-də tikintidən çıxıb gedib o yas evinə dəyə bilərdiniz yenə də. Digər tərəfdə sizin mən və ya digərləri bunda bəlkə ittiham eləyə bilmərik, amma övladını etiraf ana vaxta siz ittiham eləyə bilər. Çünki ananın hissiyatla mən yenə də derim, inanıram. Mən bugün də inanıram. Yox, araşdırsınlar.